Zərdab rayonunda 2019-cu ildə ali məktəblərə qəbul olmuş tələbələrlə görüş keçirilib. Rayonda təhsil sahəsinin inkişafı ilə bağlı video sarx nümayiş etdirilib. Görüşdə çıxış edən Zərdab rayon icra hakimiyyətinin başçısı Lütfəli Babayev, ölkə prezidenti İlham Əliyevin diqqət və qayğısı sayəsində son illər respublikamızın bütün regionlarında olduğu kimi Zərdab rayonunda da təhsilin inkişafı istiqamətində görülən işlərdən danışıb. Qeyd edilib ki, hazırda rayon ərazisində 44 təhsil müəssisəsi fəaliyyət göstərir. Onlardan 27-si üçün yeni bina tikilib və əsaslı təmir edilib. Rayon üzrə 11 nəfər müəllim əməkdar müəllim fəxri adına layiq görülüb, 7 nəfər müəllim tərəqqi medalı ilə təltif olunub. Ən yaxşı ümumi təhsil müəssisəsi adını 3 məktəb, ilin ən yaxşı müəllimi adını 1 nəfər müəllim qazanıb. 2007-ci ildə ali məktəblərə 49 nəfər qəbul olduğu halda 2019-cu ildə bu göstərici 183 nəfər olub. Son 11 il ərzində ali məktəblərə 1612 nəfər qəbul olub ki, onlardan 51 nəfər 600-dən çox bal toplayıb. 2 nəfər prezident təqaüdünə layiq görülüb. 3 nəfər orta məktəbi qızıl, 1 nəfər isə gümüş medallarla bitirib. Tədbirdə çıxış edənlər ölkəmizdə təhsilin inkişafını göstərdiyi diqqət və qayğıya görə Azərbaycan Respublikasının prezidenti İlham Əliyevə və birinci vitse prezidenti Mehriban xanım Əliyevaya öz minnətdarlıqlarını bildiriblər. Sonda yüksək ballı ali məktəblərə daxil olan tələbələrə qiymətli hədiyyələr, rayonda təhsilin inkişafındakı fəal iştirakına görə bir qrup təhsil işçilərinə isə fəxri fərmanlar təqdim olunub. Görüş konsert proqramı ilə davam etdirilib. Elvin Qudratov, Rəşid Rəşidov, Dünya TV.